Bu gün ənənəvi olaraq keçirilən məktəblərin növbəti rəsm sərgisi ümumili liderimiz Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunub. Bakı Şəhər İcra Hökumətinin və Təhsil Nazirliyinin Nizami Parkında birgə təşkil etdiyi Ulu Öndəri Düşünərkən adlı sərgidə məktəblərin 400-ə yaxın rəsm işləri nümayiş etdirilir. Şagirdlər çox böyük həvəslə iştirak edirlər. Həmçinin sərgi şəhər sakinlərinin də gördüyünüz kimi böyük marağına səbəb olub.